mənzildə toz torpaqla mübarizə üçün bir neçə yol. Mənzillərdəki toz torpağın 90%-nin mənzil vasitələri, o cümlədən parçalardan yarandığına görə onunla mübarizə aparmaq üçün çoxlu yollar yoxdur. Mənzilin hava cərəyanı olmayan hissələrində zərrəciklər hərəkət etmirlər. Halbuki, digər açıq yerlərdə və qapıların açılıb bağlandığı və get-gəl olan yerlərdə zərrəciklər çox hərəkət edirlər. Hər halda, bir neçə sadə yolla, həm zamanla, həm də enerjiyə qənaət etməklə toz torpaqla mübarizə aparmaq olur. 1. Sərinləşdirici, istiləşdirici və ya havanı təmizləyən vasitə toz torpağın qarşısını ala bilir. Havanı təmizləyən bir avadanlıqla toz torpaqla daha yaxşı formada mübarizə apara bilərsiniz. Quru dəsmallar tozun təkcə bir hissəsini götürür və qalan hissəsi qalır. Toz torpağı təmizləmək üçün yaş dəsmallardan istifadə edin. Üç. Bir çox mənzildə maket ən böyük tiftiş mənbəyidir. Toz torpağı böyük bir süngər kimi özünə cəzb edir. Evin get-gəl olan hissəsini davamlı şəkildə toz soranla təmizləyin.